İsmayıllı da iki gün önce hərbi xidmətdən qayıdan gənc dəm qazından zəhərlənərək ölüb. Hadisə rayonun Müdrüsə kəndində qeydə alınıb. Kənd sakini 20 yaşlı Süleyman Hüseynov yaşadığı evin hamam otağında ki, mərkən kustar üsulla quraşdırılan su qızdırıcısının içəri buraxdığı dəm qazı səbəbindən zəhərlənib. Ailə üzvləri hadisədən geç xəbər tutub. Onun huşsuz vəziyyətdə yerə yıxıldığını görən valideynləri təcili olaraq İsmayıllı rayon mərkəzi xəstəxanasına çatdırıblar. Lakin Süleyman Hüseynovun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, iki gün öncə ensaylı hərbi hissədə əskəri xidmətini başa vuraraq evə qayıdan Süleyman Hüseynovun yanvarın 24-də 20 yaşı tamam olacaqdı. Faktla bağlı İsmayıllı rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Hüseynov Süleyman Faiq oğlu saat 11:27 radələrində öz şəxsi avtomobilləri ilə İsmayıllı rayon mərkəzi xəstəxanasının acil şöbəsinə gətirilmiş, ilkin müayinə zamanı xəstənin öldüyü aşkar edilmişdir. Meyyit müayinə olunmaqdan ötürü patoloji anatomiya birliyinin İsmayıllı rayon şöbəsinə təhvil verilmişdir. Evə daxil oldum, uşağı soruşdum. Uşağı dedilər, ayağı yoludadır. Evdə olan uşağa dedik ki, pəs bu ayağı yoldan, atası dedi ki, daha doğrusu, pəs bu ayağı yoldan nə gez gəldi? Get, bir qapını döyür, bəlkə gedib BBC gilə. Getdi uşaq, dedi ki, qapı bağlıdır, nə qədər deyirəmsə cavab vermir. Dərhal məni də çağırdılar, qapını açanda artıq uşaq dəm qazından hiss elədi ki, zəhərlənərək yerə yıxılmışdı. Dərhal onu mən götürdüm, valideynləri ilə birgə, ata-anası ilə birgə İsmayıllı rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə çatdırdım. Ora çatdıranda artıq həkimlər bildirdi ki, uşaq çoxdan keçinib.